Salam dostlar, yenə bu videoyla qarşınızda. Dostlar, bugün sizlərlə qabağıma müxtəlif əşyalar qoyulacaq. O əşyaların nə olduğunu tapacağam. Bu gördüyünüz qara alınlığı gözlərimə bağlayacağam və mənim qabağıma müxtəlif əşyalar qoyulacaq. Bax, keçək videomuza. Burada əşyamız gəlsin. Ne de bu? Ha, bu şeydi. İt, bu itti. Oyuncak it. Gelsin sıradaki. Bunu bilmeye ne var? Tabii ki de kalem kabı. Nədir bu? Ürək formasında deyə dostlar elə bir. Hə. Nə idi? Hə, tapdım, bu şeydir. Ürək formasındadır, içində şeylər var. Kağızlar var, daş var. Hə, belə bir şüşədir ürək formasında. Sıradakı deyirəm. Sıradakı. Dostlar gəlmir. Dostlar görürsüz. Bu nədir ala? Bu nədir? Ah. Ta. Sən mənə aldadacaq bildin. Təbii ki bu mənim anamın şeylərdir, sırğaları. Sıradakı. Hədiyə qutusudur, içində 2 dənə üzük və qolbaq var. Sıradakı. Nə deyir? Çox asan deyir, saat. Sıradakı. Dostlar, həqiqi gözüm bağlıdır, bilməyin ki, açıqdır. Sadəcə çox asan şeylər verir. Krem. Krem. Son iki dəvə bəsdir. İyi, çox iyrəncsin. Mən ayaqqablarımı verir, dostlar. Hə, bir dənə ver. Ver. Hayda, öz kuklasını verir, yala. Nəysə. Oh, aydınlıq nə qəşəkdir, dostlar. Bu və bunun kimi videolar gəlmək istəyirsənsə, videoya abunə olub, like atıb, kanalıma yorum atmağı unutmayın. Sağ olun.